Bu şəhərdə səhnəsində bir çox televiziya verilişlərinə müraciət olunub və onlar parodiya olunub. Əlbəttə ki, burada televiziya aparıcıları da parodiya olunub. Elə bizim Xəzər televiziyasının da bəzi aparıcıları öz aramızda mənə də parodiya ediblər bir dəfə. Yadınıza gəlir 2014-də səhv eləmirəmsə Ləziz Dad verilişi var idi. Və Ləziz Dad verilişində mənim obrazımı, mənim o televiziyada özümü necə aparmağımı bunlar parodiya etmişlər. Çox da xoşuma gəlmişdi, amma bugün fərqli bir parodiya var. Və sizin çox bəyənəcəyiniz bir parodiyadır. Artıq dekordan, yazıdan bilirsiniz ki, kimin səhnəsi olacaq? Azərbaycanda çox sevilən bir verilişdir. Daim həsrətlə gözlənilən bir verilişdir. Daha çox bölgələr tərəfindən sevilir. Və hər zamanda onun bir sözü var da, ay zaur məsələsi. Qarşılayın, bu şəhərdə səhnəsində 5-də 5, ay zaurla! Ya ben ne terdi anırdım? Diyor. Ha yadıma düştü. Salamlıyorum sizi maşallah. Beni ifa eleyen, daha doğrusu beni karşılayan musikçiler de bir alkış diyor. Beşte beşin təxri yücüləridir, dırnaq arası. Axşım yenə yoxdur. Vallahi bunlar qudurublar. Biraz bunları tərifləyəndə, biraz bunlara giyim alan kimi instrumentlər də hiç özlərinin deyir. Necə yəni toydadır? Mən başa çıbıram, bu veriliş məsuliyyəti olmalıdır onda ya yox. Bizim veriliş tamaşaçılar ən baxımlı, ən reytingli, ən tərbiyəli, ən qanacaqlı bir verilişdir. Ansamblın bədii rəhbəri yoxdursa, deməli, quruq dağılır. Burada da nə deyirlər? Tüpürüm sizin quruqunuza. Başsız atlıdır bunlar. Neyiz, axşamdan sonra danışacağım. Axşamınız xeyir olsun, əziz studiyada yerləşən tamaşaçılarımız. Valla, bugün də verilişimiz çox maraqlı olacaq, çünki qəllər gələcəklər. Neyiniyim, mən onlara alçaldıqca, onlar deyirlər, alçalt Zaur, alçalt. Sən alçaltdıqca bizim toylarımızın sayı çoxalır, reytingimiz qalxır. Neymiş, onlar mən istəyirlər, ne? Bu sevgidən irəli gəlmir, onlar məndən nifrət eləyirlər. Amma verilişin formatı elədi ki, onlar bura gəlirlər və öz səviyyələrini göstərirlər. Mən də əlimdən gələni eləyirəm, valla. Əzizlərim, xoş gördünüz sizləri. Xanış eləm, kurtkanı çıxart, studiya istidir. Aysa, çıxart. Yox, zamotun bağlama, valla, çıxart. Siz də əhqablarınızı qeynin iyidən deyənmək olmur. Belə, müxtəlifdir tamaşaçılar. Musiqiçilər kimi, qəllər kimi. Və əzizlərim, bildiyiniz kimi, bu verilişdə nə qədər istəsələr də heç kim ağzını hörrasını tökə bilməz. Çünki bizə ağ bir şeylər, axsaqqallar baxırlar, valla. Çünki ən səviyyəli, tərbiyyəli bir veriliş varsa, o da 5-də 5-dir. Və görək kim var, kim yox. Tək gəlib. Kim? Yox, yox. Dünən Firuzəsiz onu qoymuram, yox. Yox, İbadova ilə gəlməsə o efirə çıxan deyil. Aha. Ona dünən ki, reklamlarda mən üçün oxuya. Çox sağ olun. Və deyirlər ki, artıq Telli yaxınlaşır studiyaya. Buyursun Telli Borçalı. Telli. Səhərdən orada sən danışan anekdota güləyirəm. Ürəyəm partlamışdı, ölmüşdüm az qalı orada. Narisən? Yaxşı qəç olmasa, sən gülürsən. Ölüm, ölüm, nə gündəsən? Yemirsən mi xəngəldən zatdan? Yiyirəm, bax bu belədir də. Bunu tez ələ versəydi. Tez ələ versəydi, canımız qarardı bundan. Telli. Haycan. Haradaydın?
Aprovkadaydım, bana gelirdim, bura gelirdim. Ne bile ağrıcım sokağa sen bunu. Yok yok, her şey yaxşıdır. Eləm be, laf yaxşı. Deyir sağlam bədəndə sağlam ruh olar. Sen ne inirsən? O heç zat, belə dana. Her ne yeri fıra. Güya aprovkadaydın. Valla canım. Senin başıma oyun açım sen baba. He, elə, elə dana. Toylarımızın sayı artır. Telli, deyirəm sen bir sazda ifa elə. Mənim gözlerim. Yüreğimin infaktısan kaynana kaynana a kaynana kaynana. Sen böreğimin daşısan kaynana kaynana a kaynana kaynana. Mədəmində yazvasısan kaynana kaynana a kaynana kaynana. Bizden çok mu kalasısan kaynana kaynana a kaynana kaynana. Gəlin qaynana yanda, anayla danışanda, qaynananı tox vurur, gəlin onu saymayanda. Qaynana heç sevinməz, gəlin keyfi olanda, qaynana çox sevinər, gəlin keyfsiz olanda. Qaynana, qaynana, yerini bilə qaynana, çalınsın qara zurna, sənsə mumla qaynana. A qaynana, qaynana, yerini bilə qaynana, çalınsın qara zurna, sənsə mumla qaynana. Nətər dedim, qadlanalım. Atelli, deyirəm, sən elə ərə getməmiş, belə qaynana haqqında yanıqlı oxuyursan. Ərə getsən nə olacaq? Deyir əzinəm, gülərlər. Gül biləklər, gülərlər. Ay zor, sana burada udursam, mana orada gülərlər. Nətər dedim, qadlanalım. Yaxşı, yaxşı, yaxşı. Subaylığın əlaməti deyəmsi. Başıma çıxan. Var mı ki, qabağıma çıxan var mı ki? Deyirəm, sponsorumuz yeri gəlmişkən Ağciyərim Gül salonundan sənə buket hədiyə. Sağ ol, qaddan alım. Ay zor, müəllim. Dərdim alim, mən biləni gülü cüt-cüt ölüyə verirlər. Bu nədir belə? Doğrusu, mən elə bilirim. 6 dənədir burada. Hey, yaşımı gəl cütləşdirək. Ayrı, təkləşdirdim. İki buket. Ay sağ ol. Birin bu əldən, birin bu əldən. Ay sağ ol. Səni qadan alım, qadan alım səni. Qada görmə, Atelli. Ay can. Yenə toya 8000 deyib, 800-ə düşürsən. Valla, o toy gətirənə də 500 verirsən, sənə nə qalır? Kim dedi ha? Yox, məndə informasiya aldı düzdür. Yox canım, çox qızıldan qiymətli başın haqqı yalandır. Doğrudan. Valla. Atelli, hayca. Deyirəm yadımdan çıxmamış, gəl bir səni yoxlayaq. Nəsə gözümə bir tər dəyirsən. Nə olur ki bana? Valla, nəsə elə bir botuksan, motuksan qoymuşsan. Yox qadan qalım, nəyim var, Samsung Zavac qoydu, orijinaldır. İndi mən yoxlayaram, mənim bu aparatım heç səhvdimir. Bu nə də? Burada deyən, oradan tərpənmə. Nə arayacağım bunlar? Sakit. Nədir ki o? Burnuna nə eləmişsən? Bax, düzündür. Canım, bu heç zat eləməmişsən. Düzündür nə? Oo, yazar, heç zat eləməmişsən. Eləmişsən. Hə, yadıma çıxdı, qadan alım. 5-6 kilo artıq ət vardı burnumda, onu kəstirmişəm. Mən belə bağıram, sənin hər yerində artıq ət var, vallaha. Üzünü də dartmırsan. Yox, boğazımda qlandalar vardı. Onu, hərəsi bir kartof qoyduydu, onu kəstirmişəm. Yaxşı. Aytdın, ağa aytdın. Deyək. Burada səs... Zavod malıdır, demirəm mi hamısı? Elə kamuflaj eləyib, heç səs çıxmır burada. Tok vurarsan, hamı elə və. Burada neyiniyibsən? Qabırğa çıxartmışsan, ay gün kəmi. Valla bu, deyəsən,
Ay gün Kazımov olmaq istəyir. Hə, yox qadan alım orada çorba ağzını çıxartdırmışam. Heç görmürdü. Hə, lazım gördü çıxartdım attım. Təmiz kördü bağırsan. Belə baxıram, sənin silikonla, plastik əməliyyatla işin zadı nə olmayıb? O qızıldan qiymətli başın haqqı heç zadı olmayıb. Əmmə yalan dedim. Silikonla işim olub. Olub mu? Bir ara qap pəncərə sexində işləyəndə, ustanovkaya gedəndə pəncərələrin qırağını silikon vururdu. Orada başqa özümə, əhəm canı qızı olsun. Sən kimi də biləməyəm. At elli. Ay canım. Nə vaxt gələxən gəliyə? Hə, vaxt deyirsən, buradan çıxaq gedək. Yox, yox, yox. Burada hələ işimim var. İndi səndən bir xahiş edirəm. Bir dənə, amma sazı əl deyimə. Ha. Bir ağzında Çin musiqisini dıngıldat. Ay. Mən sponsorlara təşəkkür edeyim, sonra verilişimizi davam edeyim. Oldu mu? Biraz ince. Biraz ince. Benden ince çıkmırdan ana gayrım. Baş sponsorumuz Çin restoranı. Danı damağınızda kalacak Çin mətbəxinde neler var? Elbette ki, qurbağa ayağı, soğulcan qorması, çəyirtkə təndirdə. Gedin, yiyin. Yiyəndən sonra nə qədər dişinizi yusaz da, bu dadlar damağınızda qalacaq. Həbəsdəyəm. A, Telli, sənin adın niyə Tellidir? Ha, biləyəsən ki, mən doğulanda bizim kətdə zat təzə çıxırdın, ha. Televizor, telegraf, telefon. Mənim adım qoydular Telli. Onda sən bu zamanda da doğulsaydın, adını qoyardılar Instagram, Facebook, WhatsApp. WhatsApp borçalı. Yox, yox. Valla. iPhone X Max'dir, nədir ondan nətər dedim. Qadam alım. Yaxşı, üstümə gəlmə. Üstümə gəlmə. Yaxşı dedim. Həkədə tərəfəngim. Yox. Telli, deyirəm, sən bir sazda ifa elə. Hə. Mən də sağ olaşım. Verilişin axırına gəldim. Bir yerə danışmadım. Bu qədər sənə bəs eləyir. Amma, əzizlərim, mən... Sizə bildirim ki, görürsünüz bəzi efirlərdə xırdalçılığa yol verirlər. Nə bilim, ona minnətdarlıq, buna minnətdarlıq. Biz bölgələrə bölmək lazım deyil. Biz hamımız Azərbaycanlıyıq. Mən də istəmirəm bölgələrə bölüm, amma mən də deyə bilərəm ki, məsələn, saç düzümümə görə bizim elə oğlu Namiq Rustaviyyə minnətdarlığı bildirə bilərəm. Düşümün plomuna görə Fərid... Bonisliyə təşəkkürümü bildirə bilərəm. Dırnağımı tutulmaq üçün mənə qarşı gətirən, soğanlıqda yaşayan Rizvana təşəkkürümü bildirə bilərəm. Yəni, belə xırdalıqlar çoxdur. Yəni, ABD görə Aksu Pirivalda yerləcəm Borçalı kafesinə. Axı, nəyə lazımdır? Bu İspan pencəyinə görə. Mən Sədərəkdə yerləcən Qardabanlı Faiqə öz təşəkkürümü bildirə bilərəm. Bu nəyə lazım bu xırdalı, bu təşəkkürlər? Yəni verirlərsə sağ olsunlar, bir dənə kəmər özündür, öz aramızda qalsın. Əzizlərim, mən sizə sağ olaşıram. Valla sabah yenə kim gələcək? Özünüz, gözünüzdən görəcəksiniz. Bunu mən eləmirəm, bunu əllər eləyirlər. Onlar deyirlər ki, bizim üçün xoşdur çünki toylarımızın sayı artır. Toy da artdı, pul çoxalır. Pullu insan da, heç kim alçalda bilməz. Sağ olun, Allah'ım anında, səhər görüşərik.